İran prezidentinin Azərbaycan səfəri İranda yaşayan azərbaycanlıların dil və mədəniyyət problemlərinin həllinə kömək edə bilər. Belə iş ola bilməz çünki 35 il Tehran İslam Respublikasının diyə öz ürdəy hakimiyyəti dövründə millətlərə xüsusilə Azərbaycan türklərinə bir şey verilməyib, baxılmıyaraq ki, konstitusiya, konstitusiyalarında onların belə bir 15-ci maddə, nə bilərik 27-ci maddə onu əməl etməyiblər. Hətta Tehran rejiminin öz içində olan öz oppozisiyonu da bu məsələni qaldırmaq istəyib dəfədə, bunu etməyiblər. Nədəndir bir dəfə bir dəfəli Ağay Ruhani belə söhbəti edir. Yəni Azərbaycan türklərində Bugünkü hakimiyyətdə və bu da bəllidir ki, axı qərar verən orada ağay ruhani dəyir, qərar verən bu üzlədəki dövlət dəyir. İran adlanan yerdə indi hamı bilir ki, e, dərin dövlət var. Yaxşı, onda prezident Obama niyə o 4 dənə məktubu ağayi Xaməneyə yazır, Rohaniyə yazmır? Prezident varsa, əgər bunun ixtiyarı varsa, kanunsuzanı icra etməyə gücü çatırsa, niyə o məktublar ora getmir? Yəni mən ordan nümunə gətirdim ki, qərarı dərin dövlət verir, ağayi Xaməney verir, orada da Xumeini deyibdi. İran adlanan yerdə millət yox, ümmət vardır. Yəni burada demək ki, xalqlar söhbəti getmir. Amma bununla yanaşı İran prezidenti Azərbaycan səfəri zamanı səhr altı olsa da Azərbaycan məsələsinə, İrandakı azərbaycanlılar məsələsinə toxunubdur. O deyib: "Biz o ərazini qəbul edirik ki, Bu hər iki ölkənin inkişafının çiçəklənməsinə töhfə vermiş olsun. Amma Azərbaycan prezidenti bunun müqabilində hər hansı bəyanat verməyibdir. Bu bəyanatı necə izah edərdiniz? Sonuncu bəyanat ki, prezidentlər ona qol çəkiblər. 3-cü demək ki, maddəsində də orada açıqcasına görünür ki, Ağay Ruhananın Azərbaycanı bu döyəmki səfəri, baxmayaraq ki, orada iqtisadiyyatdan bir 10 milyard dollar söhbət gedir. Əgər bir məmləkətin ə, demək ki, dövləti orada işçilərinə maaşını verə bilmir. Onlar öz açıqcasına deyirlər kasaları boşdur, heç bir şey yoxdur orada. 100 milyardlarla orada demək ki oğurluq və talan var idi. Necə eləyə biləcək ki Azərbaycan xeyri gəlsin? Ancaq Ayının deyirlər 100dən oyunu var. Onun birisi almadan ötrədi. Ağay Ruhanının da bu demək ki, zamanda, belə bir zamanda, Yaxın doğuda, bu bölgədə millətlər qalxır və Avropadan da başqa səslər gəlir ki, Kataloniyada, Baskalarda və ya İskoçda millətlər açıq-sasına qanunlar çərçivəsində öz azadlığını istəyir. Ay Ruhani demək ki, gəlir bura ki, Azərbaycan dövlətini bir türli dilə tutsun ki, yəni siz O ərazinin açıq bir mənası var. Araz bir milləti ikiyə bölübdü. Çay olaraq bunun bir vəzadı yoxdur. Məsələ budur ki, bu araz Azərbaycanı parçalayıb bu da Rusnə olub, Rusnəli ilə olubdu. İndi bu millət bunu istəmir. Yəni deyir ki, açıqcasına desək bu söhbətdir. Yəni siz qoymayın ki, Azərbaycanın muzeyindən, Azərbaycan Respublikasından Cənəydə əsərətdə olan 35 milyon Azərbaycan türkünə bir xeyir gəlsin. Mənəvi, maddi, milli bir xeyir olsun və biz də orada o əsərətdə saxladıqlarımızı kəsək, vuraq, aşağı tökə öldürək. Fikirləncə son 10 illiklə Azərbaycanla gəlmiş çoxsaylı İranda yaşayan azərbaycanlılar Azərbaycan Respublikasında niyə qalmır? Ölkəni niyə tərk edir? Demək olar ki, bu toz quş, quşun əhval-atışının bir şeyidir. Azərbaycanda hər gözəllikdə olsa da, yenə toz quşu kimi qıçına baxanda baxmalıdır, görməlidir ki, çatışmazlıqlar nədir? Dafələrlə Azərbaycan prezidentləri İlham Əliyev də deyib ki, Azərbaycan bütün Azərbaycanlıların vətənidir. 50 milyonluq Azərbaycanın vətənidir. Bunu Heydər Əliyev də deyib, Əlbəz elçibəy dedi vəmə deyib. Amma əməldə nədir? Hansı status? Hansı Cəneylinin burada statusu? Əlbəttə, burada demək ki, ikili hərəkət etməyimiz var. Ya biz Avropa yönümlü, Avropa parlamentin üzvü Azərbaycan Respublikası dövlətiyiz ki insan haqları, qaçqınların məsələsi bir anda ya da ki demək ki Tehran yönümlü İran adlanan yerdə xalqlara, millətlərə insan haqlarına qarşı bir dövlət vardı. Neçə dövlət əlbəttədir deyək. Ordan güneylilər canını götürür, qaçır öz vətəninə, Azərbaycana, müstəqillik olmuş, Azərbaycanlı olmuş Azərbaycana. Amma heç olmasa biz o İraqın quzeyində olan, deyər ki o Kukula dövlətmən deyirəm. Kürdistan Ərbildə oturan o dövləti deyirəm. Kürdlərin hamısına qucaq açıbdı. Heç olmasa onun yarısı qədəri Azərbaycanda güneylilərə orada olan dəli cəzələrin onun demək azadlığı pozulan, hüquqları pozulan insanlarımıza Azərbaycan dövləti əməldə qucaqlaşmalıdır. Qanun çərçivəsində qucaqlaşmalıdır. Qucaqlaşmalıdır. Dünya da onu bəyənəcək. 50 milyon artıq Azərbaycanlı da onu bəyənəcək. İranda yaşayan azərbaycanlılarla Azərbaycan Respublikasında yaşayan azərbaycanlıların mədəni, dil məsələlərinin problemlərini necə həll etmək olar fikrinizcə? Bu gün nədir demək ki, mədəniyyətlərin konuşmasından, danışmasından söhbət gedir və yaxud Türk birligindən söhbət gedir. Zirvə görüşləri olur. Bu halda bəs onda bu zirvə görüşlərində Türklərin zirvə görüşü, parlament, dil birliyi və yaxud rohani də gəlib burada söhbət edəndə yəni ki, mədəniyyətlərin konuşması xatəmin də bir döyəm onu deyildi. Və bu Azərbaycan türkü 35 milyonun öz dili, öz mədəniyyəti yoxdu ki, Bu da bir danısın. Heç olmasa Azərbaycanın quzeyində olan öz parçası ilə danısın. Yəni bu Gülistan, bu araz yarasını misaq alsın və bu millətlə demək ki, rahat yaşamağa, azad yaşamağa, firavan və rifahda yaşamağa bu gün edəcəyinə haqqı yoxdurmu? Yəni misal üçün bu günləri bəz vaqtlər Azərbaycanın quzeyində də bəzi söhbətlər çıxır, bəzi ziyanlardan dırnaq arası ki, İran adlanan yerdə hər şey yaxşıdır. Onun nəyi yaxşıdır ki? Demək ki, hətta Əhməd Şəhidin verdiyi raportda illik bir 900 nəfər edam olublar. Qadınlar gündə asılırlar. Hələ demək ki, e, xanım Cəbbarın hələ qanı soyumayıbdı bu məsələlər. Yəni qadınları asırlar, kəsirlər, vururlar, döyülər. Qadın azadlığından danışır, millətlərin haqqından danışır, amma söhbət ondadır ki, bu günləri bir şey məsələdir. Bunu inkar etmək olmaz. 35 milyondan artıq Azərbaycan, Türkiyə, Azərbaycanın günəyində əsarlətdədir, dili kəsilibdi, hüquqları pozulub, milli haqqları pozulub, insan haqqları pozulub, qadınların, uşaqların, fəhləsinin, müəllimin haqqı pozulubdu. Bir də nə onun midiyəri vardı. Mənəvi dəstəyə ümid yeri, mənəvi dəstəyə ehtiyazar. O da Azərbaycan Respublikası Azərbaycanın quzeyidir.